Milli Məclisin deputatı Qənirə Paşayevanın vəziyyəti ağır olaraq qalır. Mərkəzi klinik xəstəxanadan bildirilib ki, millət vəkilinin müalicəsi ümumi reanimasiya və intensiv terapiya şöbəsində davam etdirilir. Xatırladaq ki, sentyabr ayının 23-ü millət vəkili Paşayeva Qənirə Ələsgər qızı septiki şok vəziyyətində mərkəzi klinik xəstəxanaya təxliyə olunub. Birinci vitse prezident Heydər Əliyev fondunun prezidenti Mehriban xanım Əliyevanın tapşırığına əsasən millət vəkili Qənirə Paşayevanın müalicəsi fond tərəfindən nəzarət götürülüb. Fondun təşkilatçılığı ilə Türkiyədən yüksək ixtisaslı reanimatolog həkim dəvət olunub. Həmin mütəxəssis həkim tərəfindən xəstə dəyərləndirilib və lazımi məsləhətlər verilib.